Salam, hər vaxtınız xeyr olsun. Bugün sizlərlə görünüşü ilə süfrələrinizi bəzəyəcək, ləzzəti ilə sizi heyran edəcək bir salat reseptini bölüşürəm. İndi isə keçək reseptin hazırlanmağına. Mən bu salatda hazır 10 ədədli lavaşdan istifadə etdim. Lavaşın bir hissəsini bıçağın vasitəsilə kəsi yatıb, onu külah halında bükməyə başladım. Lavaşın tam hissəsini istifadə etmədim, çünki istəmədim ki, qalın halda olsun. Ancaq bu istəyə bağlıdır. Siz istəsəniz, tam halda da istifadə edə bilərsiniz. Qalan hissəsini isə bıçağın vasitəsilə kəsib götürdüm. Sobada formalarını itirməmələri üçün bu zaman mən aralarına yağlı kağız və yaxud da salfetdən istifadə etdim ki, formaları olduğu kimi qalsın. Üzərlərini isə bir ədəd yumurtanı çalaraq çəkdim. Və görünüşü daha da gözəl olsun deyə üzərinə susamla çörək otu da səptim. Əvvəlcədən isidilmiş 180 dərəcəli sobada 15-20 dəqiqə üzərləri qızarana qədər bişiririk. İçliyi üçün qaynadılmış 2 ədəd kartofu xırda doğradım. 1 ədəd fileni diddim. 2 ədəd yumurtanı rəndədən keçirdim və 150 qram Holland pendirini rəndədən keçirdim. Üzərinə duz, istiyod, mayonez əlavə edib qarışdırdım. Üzərlərini bəzəmək üçün mən 2 ingredientdən istifadə etdim, qozdan və şüyüddən. İndi isə şüyüdü xırda halda doğruyuram. Və budur, külahlarımız hazırdır, formalarını olduğu kimi saxlayıblar və olduqca da xırçıltılıdır. Külahları qırmadan çalışdığım qədərlə içlikdən bol qoyuram. Çünki içlik bol olduqda salatın dadı həqiqətən də möhtəşəm olur. Salatı dondurma formasında etdikdən sonra qoza bulayıram. Və görünüşü də çox gözəl, çox ləzzətli bir salat alınır. Həqiqətən də sınamağa dəyər. Videonu bəyəndinizsə, videonu bəyənməyi, rəy bildirməyi və yaxınlarınızla bölüşməyi unutmayın. Növbəti reseptlərdə görüşmək ümidilə. Hələlik!